Aliyev rejiminin Azerbaycan gençlerine tuttuğu, ben deyirəm ki divan tutur, qəsd qərəzçilik eləyir, kinli eləyir, qisasçılıq eləyir bu rejim. Hemen bu günahsız cavanları saxta ittihamlarla, saxta şahitlerle, şerefsiz ləyaqətini itirmiş adamların əliyle həbsə atıblar. Bir ildə onlar həbsxanada çürüyürlər, əzab çəkirlər. Keçəl o 50-60 dərəcə istidə onlar çox bir şəraitdə o türmələrdə zülüm çəkdilər. Bəli. Biz ona görə bu açlıq aksiyasına əl atmışıq ki, bizim başqa yolumuz yoxdur. Evladlarımız həbsxanada, biz evdə yata bilmərik. Biz artıq dözmürük bunların bu qanunsuz, ləyaqətsiz hərəkətlərinə. Biz bunlara qarşı çox sərt tədbirlər görəcəyik. Bunlar bizim uşaqlarımızın heç bir günah olmaya Azərbaycanı sevən, vətəni sevən, azadlığı sevən, demokratiyanı sevən gənclərə həbsxanaya atıblar. Niyə? Niyə bunlar bizə düşmənçilik edir? Nə edəmişik bunlara? Qaz turbasını almışıq, nöyt turbasını almışıq, qara ekrasını almışıq, rayonlarda olan mülklərini almışıq, banklarını almışıq, Dubai'daki mülkünü almışıq. Nə edəmişik biz buna? Bu bizim yaxamızdan yapışıb bizim övlatlarımız həbsxanada çürüdür. Mən də üçüncü gündür bu aksiyaya qoşulmuşum ki, həmin bizim dostlarımız indiyənə kimi baxmırlar. Onlar da həmin türmələrdə aclıq aksiyası tutdurlar, hələ üstəlik onları qarşılamadılar. Bu aclıq aksiyası elə aksiyadır, bu sonuncu addımdır. Biz bu hökumətə necə çatdıraq ki, bizim dostlarımız, qardaşlarımız heç dəndən Qarabağda döyüşən, bu Sovet İmperiyasını dağıtmağına əlləri olan həmin insanlar indi dörd duvar arasındadır. Avropada bir nəfər adam acılıq aksiyası tutanda bu həm prezidentlər üçün, həm ölkə hökumətləri üçün problemdir. Bizdə isə eşitmirlər. Nə mitinglərə icazə verirlər, hansı konstitusiyada bunlar var, nə çıxıb danışmağa, nə yalanların, oğruların, korrupsiyonerların ifşa etməyə icazə verirlər. Ona görə də qoşulmuş bu aksiyaya nə qədər lazım olsa da o qədər də keçirəcəyik bu acılıqı. Lap öyrənə kimi keçirəcəyik ki, dostlarımca azadlıqda olmasın. Mən bugün burada olmağıma baxmayaraq, bu heç də yəni hakimiyyətin, necə deyim, Human Azərbaycan Məhkəmənin hədəfinə irəli gəlmək. Bugün bizim dostlarımız hələ də həbsdədir və hakimiyyət qabaqdan bizim Respublika bayramımız gəlir və Avropa zərfəsində heç bir geri addım atmaq istəyir və dostlarımızı hələ ki həbsə salır. Bu qədər təcrübə, bu qədər insan valideynlərinin, burada Rüfət Azərbaylı bugün valideyni burada əziyyət çəkir. Yəni o övladın azad olması üçün azad aksiyası keçir. Bu yaşda bu qədər əziyyət çəkməyə və hakimiyyət bütün bunları nəzərə almır. Hələ ki bizim dostlarımız gənc dostlar, bunun üçün bilirsiniz ki hal-hazırda o siyasi məhbuslar arasında, bizim məhbuslar arasında 5 nəfər gəncdir və qabaqdan mənim dəyərli dostum, həmişə hörmət elədiyim Əhəd Məhəmmədin doğum günü gəlir. Mən istəməzdim ki dostum, qardaşım Əhəd Məhəmmədli 28 mayı yenidən ikinci dəfə məhbəs divarlar arasında qarşılasın və inanıram ki, ümid edirəm ki, yaxın zamanlarda dostlarımız bizim sıralarımıza qoşulacaqlar və biz bir yerdə, birgə öz mübarizəmizi burada aparacaq. Biz Ümumi Müsavat Partiyasının Suraxanın təşkilatı üzvləriyik. Sizə dəstək verməyə gəlmişik, təsəlli verməyə gəlmişik. Deməkdir ki, Allah qüvvət versin, Allah bu işimizin son məqsədlərinə çatırsın. Bizdən nə kömək lazımdırsa, biz də o kömək üçün sizə qoşulmağa hazırıq. Sizlə bir yerdəyik, nə lazım olsa bizim də gücümüzdən istifadə edə bilərsiniz. Alfa Hüseyinli, sizə dəstək veririk və 6-cı gündən mən də başlayıram aclıq aksiyasına, sizə dəstək edirik. Qırmızı diplomla çıxardır. Demokratiya və Vətəndaş Cəmiyyətinin inkişafına kömək, hüquq müdafiəsi. Eyni zamanda Məhbus Ailələr Komitəsinin üzvü, eyni zamanda Vidad İskəndərlinin qardaşı. Mən də bu aclıq aksiyasına dəstək üçün gəlmişəm. Və bugünkü aclıq aksiyasının bütün beynəlxalq informasiya agentlərinə məlumat veriləcək, beynəlxalq hüquq təşkilatlarına məlumat veriləcək. Məqsəd burada aksiyanı keçirməkdə 2 aprel məhbuslarına dəstək olmaq və beynəlxalq ictimaiyyətin nəzərinə çatdırmaqdır.
Biz vaxtıyla Sovet hökumətinin axırına çıxdığımız kimi Azərbaycanda bu avtoritar rejimi də axırına çıxacaq və Azərbaycanda mərhum demokratik bir dövlət quracaq. Onun üçün də mübarizə aparırıq, axıra kimi mübarizə aparacaq, bu yoldan dönməyəcəyik. Lütfen özünüz şərtiniz, özünüz göstərdiyiniz kadınlardan başqa mən xayiş edirəm, İngiliz dili jurnalistlər bu bara üst tutsunlar, Tarkov deyilən o əraziyi tutsunlar, oradakı turistlərlə danışın. Yəni bugün Eurovision'a gerçəkdən Azərbaycan xalqına yeganə xeyri, yeganə fürsəti bu olacaq ki, bax o xarici jurnalistlərlə canlı ünsiyyətdə olun. Onlara burada bu məkandan xəbər verin ki, burada insanlar arzuğa başlayıblar. Bundan betər olmur ki. Çəkdiniz? Çəkdim. Zəhniyyə xanım, Cəlləyevə və başqanım xanım ayın 15-dən azad aksiyasına başlayıblar. Dünən səhərdən də mən qoşulmuşam azad aksiyasına. Xanımlarımız bu günlərin Lətəfət xanım, Yeganə xanım əmrəslandı və xanım Mirzə günlərin azad aksiyasına qoşulublar. Hələ ki, düzün, başqanım xanımın səhətində problem yaranıb, eyni zamanda Dünən xanımın. Bilirsiniz, həyatınızda da kifayət qədər problem var. Yəni, bizim tələbimiz nədir? Bizim tələbimiz odur ki, biz uzun illərdə Azərbaycanda demokratiyanın bərpa olunması üçün mübarizə aparırıq və bugün də o demokratiyanda mübarizə olunan bizim vicdan məhbuslarımız var ki, həmin vicdan məhbusları bir ildən çoxdur ki, hakimiyyətin girovunda saxlanırlar. Onların dərhal azad olunması da tələbimiz. İkinci tələbimiz sərbəst toplaşma və azadlığının Azərbaycanda təmin olunmasıdır. Qanunların aliliyinə hörmətin olunmasıdır. Qadınlara qarşı polislərin və qeyri-qanuni dəstələrin əxlaqsız, qeyri-etik hərəkətlərinə son qoyulmasıdır. Yəni, bunu da son aksiyalarda siz şahid oldunuz. Və Azərbaycan hakimiyyətindən dərhal demokratiyanın təmin olunması üçün islahatlara keçirilməsidir. Azərbaycan hakimiyyətindən tələb edirik ki, insanların mülkünə qoyduqları terrordan əl çəksinlər. İnsanlar o evləri zülümlə dikiblər. İnsanların evlərini başına uçurmasınlar. Onsuz da demokrat olmayan bir ölkədə yaşayırıq. Allah qoysa tezliklə biz öz demokratiyamızı onlardan güclə alacaq. Azərbaycan hakimiyyətindən tələbimiz budur ki, dərhal vicdan məhbuslarını azad etsin. Birinci ən böyük tələbimiz. Azərbaycanın gerçəkdən, Azərbaycanın bugün vicdanı məhbəsdən. Biz Azərbaycanın vicdanını, Azərbaycan xalqının vicdanını məhbəsdən azad eləmək üçün buradayıq. Hal-hazırda həbsdə olan vicdan məhbuslarının öz hüquqlarının müdafiəsi istiqamətində arzuq elədikləri məlumdur. Artıq onlar cəza çəkdiyi müəssisələrin rəhbərinə bu haqda məlumat veriblər və azlıq aksiyasına başlayıblar. Və Müsavat Partiyasının qərargahında da İctimai Palatanın üzvləri, İctimai Palataya daxil olan partiyaların üzvləri həmən insanlarla həmrəli olaraq aclıq aksiyasına başladıqlarını elan ediblər. Və demək, bu aclıq aksiyası ayın 15-dən başlayıb. Ayın 15-də aclıq aksiyasına 4 nəfər qoşulmuşdu. Və gün ərzində bu aclıq aksiyasına qoşulan insanları burada ziyarət edilməyə gələn insanların sayı çoxdur. Müsavat Partiyasının başqanı isə Qəmbər hər gün azlıq elənlərə onları ziyarət edir, onları dinləyir. İndi gördünüz ki, həkimlər gəldi və xanımların sağlamlıq durumunu öyrəndi və hazırda görürsünüz ki, yenə də xarici ölkədən gəlmiş nümayəndələr var. Və onlar da yəqin çəkiliş yaparmağa hazırlaşırlar və onlar çəkiliş yaparacaqlar. Azlıq aksiyasına qoşulmaq istəyənlərin sayı onlarlandı. Amma görürsünüz ki, bizim yerimiz darısqaldı. Ona görə də biz həm xanımlardan, həm də azlıq aksiyasına qoşulmaq istəyən digər kişilərdən xahiş eləmişik ki,
insanların sayının çox olmasına şərait yarada bilmirik. Və məhz bu səbəbdən də burada aclıq edənlərin sayını məhdudlaşdırırıq.